Salam, hər vaxtınız xeyir olsun əziz və dəyərli müəllimlər, hər birinizi xoş gördük. Bugün təsviri incəsənət müəllimləri üçün Artinin təşkil etdiyi sınaq imtahanının idraki sahə və inteqrasiya üzrə suallarının izahını verəcəm. Gəlin suallarımızla tanış olaq. Birinci sualda qeyd olunur ki, şagirdlərə tapşırılır ki, dinlənilən musiqi əsərinə uyğun rəsm kompozisiyası hazırlasınlar və hər iki iş arasındakı emosional əlaqəni izah etsinlər. Bu fəaliyyət inteqrasiyanın hansı növünə aiddir? Doğru cavabımız olacaq D variantı fənlər arası. Musiqi və təsviri incəsənət fənlər arasında əlaqəni görürük tapşırıqda. Fənüstü inteqrasiya yoxdur, çünki sinif daxili bir fəaliyyətdir. Şagirdin sinifdən kənar həyati bir problem həll etdiyini görmürük. Həmçində fən daxili inteqrasiya da yoxdur. Təsviri incəsənətin məzmun xəttləri arasında və yaxud da siniflər arasında əlaqə qurulmayıb. Birinci sualımızın doğru cavabı olur D variantı. İkinci sualımızdan tanış olaq. Şagirdlər mənzil interyeri üçün öz yanaşmalarını əks etdirən rəng palitrası seçirlər. Seçdikləri palitranı dizayn konsepsiyası və estetik uyğunluq baxımından əsaslandırırlar. Tapşırıq Bloom'un idrak taksonomiyasının hansı mərhələsinə uyğundur? Doğru cavabımız olacaq Y variantı dəyərləndirmək. Nə üçün? Çünki sualda görürük ki, şagirdlər sadəcə rəng palitrası seçmirlər, həm də seçdikləri palitranın niyə uyğun olduğunu əsaslandırırlar. Yəni şagird öz seçimini əsaslandırır. Həmçinin tapşırıqda görürük ki, rəng palitrası seçir və estetik uyğunluq baxımından əsaslandırır. Bu kimi ifadələr şagirdin müəyyən meyarlara əsaslanaraq qərar verməsini tələb edir və şagird meyarlara əsasən seçim edib və seçimini müdafiə edirsə, doğru cavabımız olur dəyərləndirmək. Üçüncü sualımız. Şagirdlərə iki fərqli rəsm əsəri təqdim olunur. Birində isti rənglər, digərində isə soyuq rənglər üstünlük təşkil edir. Şagirdlər hər iki əsərə baxaraq rənglərin yaratdığı ovqatı müəyyən edir və izah edir. Hansı əsər daha sakit, hansı daha enerjili və ya gərgin təsir bağışlayır? Tapşırıq Bloom'un idrak taksonomiyasının hansı mərhələsinə uyğundur? Doğru cavabımız olacaq anlamaq. Çünki şagirddən tələb olunan nədir? Yəni şagirdin burada hansı fəaliyyətini görürük? Rənglərin yaratdığı ovqatı müəyyənləşdirir. İsti və soyuq rənglərin emosional təsirini izah edir. Gördükləri ilə yaranan hiss arasında əlaqəni şərh edir. İzahını verirsə, demək ki, anlayıb. Başa düşmədiyinin, anlamadığının izahını verə bilməz. Burada əsərləri hissələrə ayırıb strukturunu araşdırmır. Birini digərindən önə çəkmir, deyək ki, təhlil olsun. Şagird öz fikirlərini əsaslandırmır. Şagird qiymətləndirmə aparmır, yəni mühakimə etmir. Meyarlara əsasən dəyərləndirmir, deyək dəyərləndirmə olsun. Yeni məhsul yaratmır ki, yaratmaq olsun. Sadəcə rənglərin mənasını və təsirini başa düşdüyünü nümayiş etdirir. Məsələn, deyəcək bu əsər sakit təsiri bağışlayır. Çünki yaşıl və ağ tonlar üstünlük təşkil edir və yaxud da yaşıl mavi tonlar üstünlük təşkil edir. Digər əsər enerjili görünür, çünki qırmızı və narıncı rənglərdən istifadə olunub. Bu şəkildə izahını verəcək.